Futbol ve İçtimai Televizya. Son günler bu sözler birbirinden ayrı tesevvür etmeye yol mu? Futbol deyende İçtimai Televizya, İçtimai Televizya deyende futbol yada düşür. Efirde bol futbol vaxtı da verilişin aparıcısı mən Kenan Hakimov, qonaqlarım, değerli bəstəkarımız Eldar Mansurov, hanım həmkarım Sevinç Eminzadə və tanınmış futbol eksperti Erkin İbrahimovdur. Hər birinizi salamlayıram, xoş gəlmişsiniz. Yeri gəlmişkən bugün Beynəlxalq İdman Jurnalistləri günündür. Bu münasibətlə də bütün idman jurnalistlərini, həmkarlarımızı təbrik edirik. Erkin, səni də təbrik edirik. Və ənənəyə sadiq qalaraq təklif edirəm ilk olaraq dünən keçirilən oyunların xronologiyasına nəzər salaq, daha sonra müzakirəmizə başlayarıq. Rusiyada təşkil edilən futbol üzrə dünya çempionatında 8-də 1 final mərhələsinin həyəcanı davam edir. Ev sahibi Rusiya yığma komandası paytaxt Moskvadakı Luzhniki stadionunda mundialın favoritlərindən İspaniya ilə qarşılaşıb. Oyunun 12-ci dəqiqəsində Sergey Ignaşeviç avtogol müəllifi olaraq İspanlara hesab önə keçirib. İlk hissənin sonlarında isə Çerçesov'un komandası rəqib qapısına yol tapa bilib. Cərmə meydançasında Pikenin topa əllə toxunması Pirneylilərin qapısı istiqamətinə penalti ilə nəticələnib. Artyom Dzyuba soyuqqanlı halda top və qolkiper Deheyanı əks istiqamətlərə göndərib. Bu Dzyubanın mundialda vurduğu sayca 3-cü qoldu. İlk hissə 1-1 hesabı ilə başa çatıb. İkinci hissədə İspanların təzyiqi nəticəsini verməyib. Oyunun əsas və əlavə vaxtında da qalib müəyyənləşməyincə cütün taleyinə penalti seriyasında aydınlıq gəlib. Rusiya yığma komandasının qolkiperi Igor Akinfeyev, Kokev və Aspasın zərbələrini dəf edib. Ev sahibləri isə penalti zərbələrində hədəfdən yayınmayıb. Beləliklə, Rusiya milli komandası 4-1 finala adlayan tərəf olub. İspaniyanın timsalında daha bir favorit mundialla vidalaşıb. Ötən günün ikinci qarşılaşması da maraqlı və gərgin alınıb. Nijni Novqorodda Xorvatiya və Danimarka üzə gəlib. Danimarkalılar birinci dəqiqədə hesabı açıblar. Jorgensen fərqlənib. Lakin xorvatlar tezliklə hesabı bərabərləşdiriblər. Mandžukić tarazlı bərpa edib. Bu oyunda da maçın əsas vaxtı 1-1 hesab ilə yekunlaşıb. İlk əlavə hissədə hesab dəyişməyib. İkinci hissədə isə xorvatlar oyunun taleyini həll edə bilərdi. 114-cü dəqiqədə cərmə meydançasında köbüdə oyuna görə Danimarkanın qapısına təyin olunan 11 metrlik zərbəni kapitan Luka Modric qola çevirə bilməyib. Kasper Schmeichel Modric ilə dueldan qalib ayrılıb. Rusiya-İspaniya oyununda olduğu kimi bu qarşılaşmada da növbəti 4-1 finalçının adı penalti zərbələrində müəyyənləşib. Kasper Schmeichel burada da rəqibinin 2 zərbəsini zərərsizləşdirə bilib. Lakin komanda yoldaşları Schmeichel nəziyyətini boşa verib. Xorvatların qolkiperi Subašić, Eriksen, Jorgensen və Şenenin ağ nöqtədən fərqlənməsinə mane olaraq maçın qəhrəmanı olub. Xorvatiya 4-1 finala yüksəlib. Danimarka, İspaniya kimi mundialda mübarizəni 8-1 finalda dayandırıb. Bugün isə 8-1 final mərhələsinin növbəti 2-10 keçiriləcək. İlk olaraq Braziliya və Meksika yığma komandaları Samara Arenada üzə gələcək. Oyun Bakı vaxtı ilə saat 18:00-da başlayacaq. İkinci qarşılaşmada isə Belçika Yaponiyanı sınağa çəkəcək. Bu oyunun isə start fiti 22:00-da veriləcək. Hər iki qarşılaşma İctimai Televiziyanın canlı efirində yayımlanacaq. Sürəti izlədik. Həqiqətən dünənki günü qapıçıların günü kimi də xarakterizə etmək olar. Həm Akinfeyev, həm Schmeichel baxmayaraq ki, komandası məğlub oldu, maçı ilə yaxşı seçildi. Həm Subašić ən xoş sözlərə layiq idilər. Necə düşünürsünüz, qapıçılar yaxşı oynadı, yoxsa həmin o futbolçular penalti zərbələrini çox pis yerinə yetirdilər? Məhərə ki, futbol eksperti başlasa danışmağa daha yaxşı olar. Oradan da iki tərəflə yanaşmaq olar. Sadəcə olaraq penaltı elədir ki, oyunun sonrası seriyası elədir ki, kim heyecanını boğa bilirsə, o da qalib gəlir. Hətta Danimarkalıları biz adətən belə soyuqanlı insanlar kimi qəbul edirik. Yəni, onların belə demək mümkünsə, əsəbləri dözmədi. Və ümumiyyətlə, oyunlar sonrası penalti seriyası mən deyərdim ki, futbolun mundialları, Avropa çempionatları, dünya çempionatlarının yaraşığıdır. Yəni, bu olmasa maraqlı olmur. Mən həmişə arzu edərdim ki, bu cür sonucuların sayı
çox olsun. Çünki bu elə bir dünya çempionatlarının klassikası. Yəni gözlənilir sayılır. Əlbəttə və burada da baş rolda qapçılardır. Çünki futbolçu penalti elədir ki, futbolçu vuracaqsa, yəni bu zaten vurmalıdır kimi qəbul olunur. Futbolda ancaq qapçı penaltini qaytara bilməsə, şey deyərlər heç nədə penaltidir, qaytara maçıdır. Amma qaytarsa artıq qəhrəmana çevrilir. Bu baxımdan dünən hər iki oyuna baxmaq çox maraqlı idi. Üstəndə Rusiyada Akinfeyev dəfələrlə tənqid olunurdu. Hətta bugün xəbəri oxudum ki, Rusiyalı azarkeşlər belə bir kampaniya başladılar internetdə. Kütləvi olaraq Akinfeyevdən üzr istəyirlər. Çünki ardıcıl 40 neçə oyunda Çempionlar Ligasına gol buraxdı. Bəli, bəli. Bir-birinin ardınca uğursuz oyunlar oldu və futbol elədir. Dünən anti-qəhrəman idin, bugün qəhrəman olursan. Bununla belə yəqin razılaşarsınız ki, nə Xorvatiya, nə də Rusiya çempionluqdan belə deyim də uzaq futbol. Xüsusilə Xorvatiyanın daha asanlıqla Danimarkaya qalib görəcəyi gözlənilirdi. Nə baş verdi? Niyə alınmadı Xorvatiyanın? Xorvatiya ümumiyyətlə elə komandadır ki, elə bil bu. Bunlarda qrafik çox maraqlı gedir. Seçmə oyunlarında qabaqlarına kim çıxırsa rahat odurlar. Həmişə 20-dən çox hal yığırlar seçmə mərhələdə. Ondan sonra elə bil hər çempionata keçirilən oyunu daha da zəif oynayırlar. Biraz mən deyərdim ki, bu ülkədə futbolçular haradasa o təzyiqə tab gətirə bilmirlər. Çünki orada da futbol ictimaiyyətinin deyərdim ki, tələbləri çox böyükdür. O keçmiş Yugoslaviya ölkəsi də onlar da böyük futbol qələbələr görüb, belə kuboklar görüb. 60-cı illərdə, 80-ci illərdə o məşhur Sven Azvezda var idi. Elə bil daima komandadan elə son vaxtlarda elə 3-cü yer tutublar dünya çempionatına. Daimi elə bil, mən deyirdim ki, Xorvatiyada istər mətbuat, istər futbol ictimaiyyəti, keçmiş futbolçular və s. onlar komandalarını ancaq çempion görmək istəyirlər və bu dəstək formasından mən deyirdim daha çox təzyiqə çevrilir. Hə, futbolçular sadəcə bu təzyiqlə bacara bilmək deyərdim. Yeri gəlmişkən, dünən bir futbol romantikası yaşadıq. Kasper Schmeichel penaltiləri qaytaranda Peter Schmeichel-i biz kadrlarda görürdük və həmçin də Davor Šuker-i biz kadrlarda görürdük. Xorvatiya Futbol Federasiyasının prezidenti həmin o 98-ci il mundialın iştirakçıları, qəhrəmanları. Sizə necə təsir bağışladı bu oyunlar? Mən açıq istəyərdim bir paraca bu oyunlardan yox, bir paraca dünya futbolu qaydı qanunlarından. Mən açığı yadıma gəlir, təxminən dəqiq yadımda deyir, amma ki, bir kərə Dinamo Minsk-lə Sovet vaxtında Spartak Moskva SSR Kubok uğrunda final yarışını oynayırdılar. Birinci oyun oynadılar, saat yarım oynadılar, yəni ki, 90 dəqiqənin sonra əlavə yarım saati da hesab bərabər idi. Oyunun, deməli, penallar yox idi o vaxt, 11 metrli cərmələr. Onlar keçirdilər, oyunu səhərsi gün gəl oynadılar. Yenə oynadılar, yenə də şey, dillək də iki günlə artıq oynaya bilmərik. Deməli, nə inədilər bunlar? Zalatoy qol deyirlər, yəni ki, qızıl qol. Yəni, oynayın, kim, yəni, vaxt qutardı, heçəcədir. Kim birinci qol vurana qədərdir? Bir ara var idi o qayda, dünya və Avrupa çempionatlarında. Bax, bu mənim ki, daha düzgün olardı. Nə ki, bu 11 metrə, şeydir, 11 metrələr. 11 metrə düzdür, erkin deyir ki, yaraşıqıdır, mən yaraşıq saymıram o doğrudan. 11 metrə, hələ bir ki, boş qapıya vırırsan da, ya gəri, nəsə başqa şeydir, mən qəbul eləmirəm 11 metrəni. Amma o Zalatoy qol deyirlər, hətta nə vaxtlarsa deyəsən 70-ci yəsə 80-ci illərin hansısa vaxtında qısa bir müddətdə Avropada da vardır. 96-da. Yəni ki, qızıl topa qədər oynamaq lazımdır. Bax, mən belə baxıram. Onu elə dünənki oyunlardır, ondan əvvəlki oyunlardır. Mən baxıram, hamısı 11 metri ilə zadına. Valla, məsələn, hərdən deyilə ki, həccə gedirəm, telefonla deyil, həccə qabul olmur, deyir. 11 metri ilə çempion olarlar. Amma evlər mənim, hətta fair play ilə sarı vərəqələrin sayına görə 8-də bir sonu çıxanlar var. O da düzgündür. Mən bir də sadəcə bir şey deyim də, qapının arasında düzüb avtobus qoyub, deyir, gəl keçirəm məni. 11 nəfər deyəndilər orada, özdəki stadion da öz stadionlardır, qışqırır, cəmat, buçlar, fitə basılı, yazılar, düşürlə bir mandıraca. Yəni ki, avtobus qov, avtobus keçmək. Yəni sizin dövrünüzdəki futbol daha maraqlı idi. Ondan başqa, mən bir tamışaçı kimi, mən bir azarkeş kimi, mən futbolda estetəm, mən futbolda estetikanı görəm. Mənim üçün açığı
Mən görmüşəm vaxtı ikən, yaşıma görə görmüşəm, uşaqlıqdan görmüşəm, Pelənin oyunlarını görmüşəm, Qarınçağı görmüşəm, Eysebiyonu görmüşəm, bu cürə çox oyuncular, indi Messini görürəm məsələn, bu cürə oyuncular, mən bunların oyunundan lezzet alıram, həzz alıram mən. Mən indi baxıram, Uruslardır, komandalardır, qapının ağzında 11 nəfər deyəni da sərt çəkiblər, gəl keçkilə görünəcə. Vırıqlaşırlar, bir-birini əzirlər. Sən o futboldan çox bir növ o Amerikanlar bir növ ucadı var ya, ringdə vırışırlar, bir-birini çırpırlar, deyirlər. Onu oxşayır bir bazı bu oyun. Yəni ki, futbol öz gözəlliyini itirib. Keçmişdə məsələn, gəndirəm biz Pelə, Maradona kimi oyuncuların üçün neçin sevirdik? Bunlar doğrudan, hər biri doğrudan böyük toplu ustaları idilər. Bunlar futbolda həm taktikanı gördülər. Nəyə görə son vaxtlarda Pirlo, Del Piero, bu cürə futbolçular vardır. Gör, necə şəxsiyyətlər var futbolda. İndi vır qaç, vır qaç, vır qaç. Bu oyun döyür. Gəlib gedənə də özdə hamısı baxır ki, məsələn, atletik futboldur indi. Tapırlar uzundurazın birini, bir iki metrə boyu olsun. Bir dənə, elə bir ki, cüssəli birisi. Kültürlüsləri tapırlar, yığırlar meydançıya. Deyirlər ki, biz futbol oynayırıq. Mən ona görə belə futboldan lezzet almıram. Mən belə futbol açığı xoşuma gəlmir. Amma konkret dünənki oyuna qalanda mən açığı heç yürə inana bilməzdim ki, İspanya ki bir komanda, İspanya heç oynamağa həvəsli olmasa da o Rusiyanı unutmalı idi. Mən deyim ki, bu baxdı, baxdı götürmədi, yax, baxdı. Nəsə başqa bir şey var, onu öyrə. Yəni ki, mən çox dərinə gedmirəm. Bəlkə o deyirləri, yəni 100 oyun olsa birində qalib gələr, bəlkə həmin o 100 oyundan biri baş verdi. Nə bilim, bəlkə də. Baxın da, hər halda kimlə cəstir o cür qəbul eləsin. Mən açığı çox istəyirdim ki, məsələn, dünənki oyunla mən baxım, doğrudan bilezət alırım. Mən baxırdım, yazıq İspanlar, bax, bələdən bələ gerdə, bələdən bələ düşmüşdür, bunların bu cərimə meydançası ətrafını. Yorulmuşdular. Nə, topu atabilir, topu atırdı, gərdilər, 5 nəfər, 1 nəfər üstü yıxılırdı. Ya görsən, keçmək olmur. Bu futboldan mən lezət almıram. Dünya çempiyonatı deyəndə, gör nə qədər ölkə var burada da, iştirak edirlər. Bu ölkələrin hərəsi öz üslubu var da, özünün var. Məsələn, Meksikanlar bir cür oynayırlar. Məsələn, Yaponlar bir cür oynayır, Koreya bir cür oynayır. Hərəsi öz Afrikan komandalar, necə güclü. Mən doğrudan çox heyvislərəm ki, Senegal, Nigeria keçmədilər. Yəni ki, amma doğrudan onlar layiq idilər ki, keçsinlər 8-də bir finala. Çox güclü komandalardır. Nigeriyanın qrupu da güclüydü. Nigeriyanın qrupu da güclüydü, güclü qrupa. Bir başqa qrupda çıxış eləsəydi, 100% keçərdi. Bilirsən, mənim gəlir ki, hətta seçimə edirlər, qruplara atırlar, onlar da düzgün bölməmişlər. Qrupun biri zəif idi, obrusu güclü idi. Elə bir ki, 4 dənə güclünü sağla, bir yeri ki, 3-ü getirir, biri konkret orada hər komanda çıxmağa layiq edir. Mələ uşaqları oynayırlar, qabaq sovet vaxtında. Bir növ, dünya çempionatına ona bənzədirlər. Yəni ki, bilirsən, ya çox aşağıdır səviyyəsi bəzi komandına var ki, dünya çempionatı. Sadəcə, komandaların sayı çoxdur. Komandaların sayı çoxdur. Amma gələn ilədə 16-da 2026-da 2026-da daha da çox olacaq. Bəlkə Azərbaycan da şansı oldu onda. 48 komanda olsa. Və elə Rusiya millisindən söz düşmüşkən tarixi bir gün yaşadı Rusiya millisi və bizim əməkdaşımız Akşin Sabiroğlu da həmin o tarixi anları lentə aldı. Təklif edirəm, həmin sürət izləyək, daha sonra müzakirəmizi davam etdirəcək. Rusiya yığması tarixi zəfəri qeyd edir. Milli yığmanın İspanya qarşısındakı gözlənilməz qələbəsi bütün ölkədə böyük sevinclə qarşılandı. Moskvanın demək olar ki, bütün meydanlarında və küçələrində qeyri-rəsmi bir fan zona yaradılıb və Rusiyalı futbol azərkeşləri milli yığmanın qələbəsini qeyd edirlər. Görünən budur ki, bu Rusiyalı azərkeşlərin bu sevinci daha önümüzdəki günlərdə də davam edəcək.
Знаете, сегодняшняя игра была достаточно напряженная. Команда проявили себя. Oyun çok gergin alındı. Her iki komanda en yüksek səviyyədə oyun nümayiş etdirdi. Akinfeyevin iki dəfə penaltini dəf etməsi isə onu bizim qəhrəmanımıza çevirdi. Igor'dan növbəti qarşılaşmalarda da eyni çıxışı gözləyirik. Просто во-первых, я поздравляю всех болельщиков сборной России. Русия миллисин азаркешлерini тәбрик edirəm. Bu o qədər çətin oyun və çətin qələbə idi ki, hələ də buna inana bilmirəm. Ümid edirəm ki, Русия миллисini finalda da görə biləcəyik. Увидеть Россию в финале чемпионата. Россия чемпион! Оле! Həqiqətən də maraqlı sürət idi. Ümumiyyətlə, bütün Rusiyada belə xalq çox sevinirdi və Vladimir Putin mətbuat katibi Peskov belə bir ifadə səsləndirdi ki, biz bir 9 mayda bu cür sevinirik hər il. Bir Hı-hı. də Rusiya bu cür qələbələr qazananda, mən deyir, çox paralel aparardım bu iki hadisə ilə bərabər. Hı-hı. Bu da böyük bir qələbədir Rusiya üçün. Bəli, kimcə artıq dünənki günə yekun vura biləri, biz isə dünya çempionatı 8-də 1 final mərhələsi həyəcanı davam edir və Braziliya-Meksika maçı var qarşıda, hansı ki saat 18:00-dan etibarən ictimai televiziyanın canlı efirində sizlərə təqdim olunacaq tanınmış şəxsi Gündüz Abbas və SBC Sportun aparıcı şəhsçisi Rövşən Bilinətlinin təqdimatında Braziliya-Meksika maçı ilə bağlı istəyərdim fikirlərinizi alın. Bu qarşılaşmadan gözləntiləriniz nədir? Mən açıyorum ki, İspanya, Argentina, Portugaliya, Almanya gedəndən sonra mən çox arzu edirəm ki, Braziliya qoşulsun. Çünki artıq onlar tək qalıb. Əsas sevinç kubok olsun. Bir balaca balans düz gəlsin. Yəni ki, burada getsələr, Meksika. Amma Fransa qalıb. Fransa da o 5 favoritdən biri idi. Bəli. Fransa da o 5 favoritdən biri idi. Braziliya, Almanya, İspanya, Argentina. Fransa ya. Fransa indi deyirlər, komanda Fransa Zidandan sonra bu o Fransa deyil. Yəni ki, mən açıq gözləyirəm ki, Meksika bugün bir 6 daha topursun Braziliya. Çünki Meksikanlar çox belə bizim belə azarkeşləri olan dəhşət. 6 top deməzdim, amma Eldar müəllim, hər halda Almaniyaya qalib gəldilər. Başa son dünya çempionu. Almanlar Braziliyaya 7 dəfə vurandan sonra deyirsən, Meksika Braziliyaya vura bilməz. Özdə Braziliya o qədər də qüvvətli komanda deyil. Mən sadəcə bir daha şey deyim. Neymarı balaca sıradan çıxardı ilə gör Braziliya nə eləyəcək. Düzdür, Coutinho deyirlər, zaten yaxşıdır orada. Coutinho playmaker-dir, yəni ki, yaxşı Raspasovçikdir şeyli. Qol vurmaq da ki, ancaq elə olsun ki, sağ ayağına da düşün, top ki, vursun haradasa və girsin. O da ki, 10 dəvdən bəlkə birində olar. Hələ ondan başqa o şansı onun üçün yaratmaq lazımdır. Mən belə başa düşürəm. Buyur, Elkin, sən fikirləndi mənim bu Braziliya-Meksika maçı ilə bağlı. Elə dünəndən Braziliya mətbuatını oxuyuram, təbii ki. Google Translate olsun. İndiki vaxtda bu biraz realdır. Braziliyalılar çox çəkinir. Yəni gördüyüm odur ki, çünki Meksikadan çəkinirlər nəyə görə? Həm Eldar mənim demişkən onlar biraz onların o çılğınlığı var. Bəli. Təbiətdən gələn çılğınlığı. Həm də onlar biraz bütün Braziliyalılar yazır ki, Meksika onlar üçün rahat rəqib deyil. Nəyə görə? Çünki təhribatlara sürüklənirlər. Belə Rusun sözü olmasın, qrazni futbol oynayırlar. Yəni atmacalar atırlar İspan dilində, hansıları ki Braziliyalılar başa düşür. Yəni onlar özlərindən çıxardırlar. Yəni o bütün o yəni çirkin futbolun arsenalına malikdirlər və çox yaxşı bilirlər. Bizə Brazilistlər onlar elədir ki, biraz ustad futbolçulardır və deyərdim ki, haradasa belə alicənab futbol oynayan komandadır. Çox nadir hallarda görəsən bir Braziliyalı futbolçu belə kimisə təhribata çəksin və yaxud çirkin futbola meyil salsın. Necə ki, Argentin də olur. Argentin də bir gördük ki, Fransa ilə oyunda azı deyərdim ki, 3-4 dən qırmızı kart almalıydılar. Sadəcə olaraq bu hakimlik çox bərbatıdır. Açıq-aşkar bir epizodda Mbappeni birini sındırır. Bu aşkar qırmızıdır. Ondan sonra ikinci müdafiəçi də
görüş sürüşmə fəndi yerinə yetirir, sırf ayağa oynayır, verilmir. Braziliyalılar biraz bu futbola meyli deyil, onlar elə öz Joga Bonita dedikləri silə uyğun oynayırlar. Az-az olur, baxırsan, Braziliyada belə əsl, belə deyim də, killer müdafiəçilər demək olar ki, olmur. Amma Meksikada var və Meksikalılar, yenə deyirəm, demək olar ki, eyni regionu təmsil edirlər. Düzdür, seçmə mərhələsində bir-birilə qarşılanmırlar. Ancaq Braziliyalılar özləri deyir ki, bizim üçün iki ən belə arzu olunmaz rəqib var o qitədə. Biri Meksikadır, o biri də Çilidir. Çünki onlar, dediyim ki, belə çirkin futbolu oynayırlar, təhribatlara əl atırlar. Hətta o vaxtda Eldar Mənbəlki hatırlar, Çilin qapçısı vardı 20-30 il əvvəl, özü ilə elə bil əlcəyinə atmışdı Britvanı, lezbiyanı. Və o lezbiyanın öz əlini kəsdi ki, sonra dedilər ki, bunu rəqib azarkeşlər elədi, göpetarda atdılar filan, hətta oyun dayanmışdı ona görə. Yəni, bu cür şeylərə yaxsın. Braziliyanın özünün də ayaqsın. Sındıranları var da. Marcelo ilə Kazimiro. Marcelo yoxdur. Marcelo zədəsi var. Zədəsi var Marcelo. Kazimiro çox xuriqan oyuncudur. Biri də olmalıdır. Biri də var. Sən deyirsə Argentinanı. Plus Braziliyalılar onlar biraz duyğusansamlardır. Məsələn, biz fart deyirik. Belə futbol xoşbəxtli. Onlar da elə şeylərə çox fikir verirlər. Məsələn, hamı yazır ki 94-də Ricardo Rocha bir də Ricardo Gomez. İki aparıcı müdafiəçi vardı. Onlar ikisi qrup mərhələsində sındı və artıq hamı dedi ki, şansları yoxdur, ancaq onların yerinə də Aldair gəldi, Marcelo Gomez gəldi, onlar daha da uğurlu oynadı və 94-cü ildə çempion olurlar. Və yaxud 2002-də demək olar ki, çempionatın startına 3 gün qalmış, o vaxtı yarım müdafiənin ağası sayılan Emerson, məşğur Romalı çıxır etmiş Emerson zədə aldı, ondan sonra bir başqa aparıcı futbolçu zədə aldı və buna baxmayaraq 2002-də də çempion oldular. Və bu çempionata da maraqlıdır. Demək olar ki, əksəriyyəti çoxu yazır ki, bu dəfədə iki əsas oyunçumuz, iki əsas müdafiəçimiz sıradan çıxdı və haradasa bu fart əlaməti sayıla bilər. Əksinə hamı sevinir. Hətta deyirlər ki, Marcelo bəlkə də oynaya bilərdi bu oyunu. Ancaq indi bütün Braziliya əleyhinədir ki, qoy elə Filipe Luis oynasın, qoy elə Fagner oynasın. Yeri gəlmişən Fagner. Biz həmişə deyirik ki, dünya çempionatına hansı futbolçu kəşf eləmək çətindir. Ancaq mən əminəm ki, böyük auditoriya üçün, elə bizim üçün də Fagner doğrudan da Danilonu çox yaxşı əvəz edir. Yeni bir atdı, çünki Braziliya çempionatda oynayır. Düzdür, 100-100 elə bu iyul-avqust ayında hansı Avropanın böyük klublarına, çox güman ki, İngiliz klublarına transfer olunacaq. Ancaq Danilo kimi futbolçunu layiqincə əvəz elədi və haradasa demək olar ki, çempionatın yeni kəşfidir. Douglas Costa da yoxdur, yeri gəlmiş ki, o da aparıcı futbolçu sayılmır. Bir alamət var Braziliyada ki, futbolçular belə 2-2 sıradan çıxanda axırda dünya çempion olurlar. Zaten mənim üçün çempionatın startından əvvəl demişdim, nə Almanya mənim gözümdə favoritidir, nə də Fransa. Çünki bu çempionat Rusiyada keçirilirsə, demişəm də, nə heç bir Avropalı komanda orada çempion olmayacaq. Elə birinci gündən Braziliya demişəm. Açığı bu qrup mərhələsindən son oyunlarından sonra da, düzdür, birinci oyunda biraz zəif oynadılar. Mən ikinci, üçüncü oyunu artıq istənilən səviyyədə keçirdilər. Çox balanslandırılmış komandadır və praqmatik komandadır. Braziliya, ümumiyyətlə, Braziliya futbol əyənlərinə has olmayan futbolu oynayırlar. Ancaq görünür ki, bugün müəssir futbol nəyi tələb edirsə, bunlar da onu yerinə yetirir. Bir sözlə demək olar ki, qapçılar da çox güclüdür. Əvvəlki illərdən fərqli olaraq. İki demək olar ki, eyni səviyyə qapçısı var. İndi baş məhsçi daha çox Alisson'a etimad edir. İndi mənim üçün bir nömrəli favoritdir. Ancaq dediyim kimi, özləri də Meksika yığmasından, ümumiyyətlə, o Meksik futboluna, onların o çirkin futboluna çəkinirlər və əlbəttə ki, onların ən böyük çəkinlikləri komanda Avropada Fransadır. Mən də oxuyuram, baxıram, hamı azo edir ki, elə Fransa çıxsın, yəni final oyunda Fransa rəqibləri olmasın. Çox qorxulur. Amma bir məqam var, yeri gəlmişkən bu komandalar son dünya çempionatının Braziliyada keçirilən mundialın qrup mərhələsində qarşılaşmışdılar və həmin qarşılaşma 0-0 hesabı ilə nəticələnmişdi. Meksika millisi
bir növ Braziliya üçün statistikaya baxanda uğurlu rəqib sayılır. Çünki 3 qələbəsi var Braziliyanın 4 oyundan və bir heç-heçə var. Və maraqlıdır ki, ümumiyyətlə Meksika millisi hələ ki Braziliyaya qol vura bilməyib. Çox maraqlı bir məqam. Yəni, bu çempionat elədi ki, burada Eldar mənim demişkən, burada bütün proqnozlar alt-üst olurdu. Elə güclü komandalara yola salındı, zəiflər qaldı. Artıq indidən heç bir proqnoz vermək mümkün də deyil bu çempionata. Doğrudan çox maraqlı bir çempionatdır. Nə barədə maraqlı? Futbol baxımından yox, yəni statistikaya baxırıq, güclülər, zəiflər, sonra oyunçulardan ki, nəsə gözləyirsən, nəsə eləyə bilərlər, eləmirlər heç nə, yəni ki, komandalar üçün yalandan gözdən pərdə salmaq üçün qaçırlar, yəni nəsə edirlər, bir dənə, iki dənə top vururlar, sonra gəl çəkirlər dala. Yəni ki, ömründə heç ağlıma gəlməzdi ki, məsələn, elə komandalar var ki, bunlar çıxsınlar 8-də, ya da heç onlar çıxa bilər, elə komandalar var ki, onlar geri tərk etsinlər zaten çempionatı. Deyirəm də, bir dənə Braziliya qalıb indi, mən gözləyirəm, o da gedəndən sonra, onda balans hamısı bərabər olandan sonra, hamısı bir səviyyədə komandalar olacaq. Onların oyununa baxaq görək, onda nə olacaq? Maraqlı oyun gözləyirik mi? Maraqlı oyun ola biləcəkmi? Mənə gəlir ki, maraqlı deyəndə ki, bütün oyunlar maraqlıdır. Mən doğrudan böyük maraqla baxıram bütün oyunlara. Hətta deyirəm də, görürəm ki, zəif gedir, yarım 90 dəyək qapıda. Bir dənə balaca, bu bizi büdriyən kimi, heç kimi olmaz. Çıxır deyibətə, bir dənə qol vurur, qutardı oyun. Amma bir maraqlı faktı biz sizin haqqınızda tapmışıq. Meksikaya qalib gəlməksini istəyirsiniz. Meksikaya da aiddir. Deməli, 1986-cı ildə keçirilən Dünya Çempionatına aid siz bir mahnı bəstələmişsiniz. Bir qolun sevinci. Mənə maraqlıdır ki, yəni, siz bayaq da dediniz ki, daha öncəki illərdə futbol çox daha fərqli idi. O zaman o qədər sizə... Var o mahnı. Bəli, biz qadrları tapmışıq. Həmin mahnının qadrlarını da indi nümayiş elətdirəcəyik. Cəfər bir qədər. Görüşür meydanda köhnə tanışlar, hər əmin qəlbində qələbə əsmi. Hakimin fikrində başlanır oyun, ilkin hücumlara bir nəzər qoyun. Qapıya tuşlanır sənə zərbələr, qapıçı göstərir məharətini. Yenidən hücuma keçir rəqiblər, ancaq müdafiə sayıq oynayır. Halı top dəyişir istiqaməti, hücuma qoşulur tamandan qətli. Ləngimə hücumçu topu düz ötür, dostun sağ cinaqda atıb boş durur. Səsli eyləmə, ay sağ ol, əksən, çox yolu da oynayır müdafiəçi. Səslənir hakimin zəhimli fiti, göstərilir ona sarı vərəqə. Mənim. Amma indiki zamanda mən deyərdim remix eləmək lazımdır mahnını. Orada bir sözlər vardı. Hakim çağırır futbolçunu, remix eləmək lazımdır. Hakim gedir ekrana baxır, var sisteminə baxır, sonra çağırır futbolçunu. Hakimdir, hakimdir. Onların özü daha remix eləmək lazımdır. Elədilər də. Mən o vaxt ki, xatırələrindədir. Yəni ki, hansı oyuna baxıb ilhamlanıb yazmışsınız bu mahnını? Hansı oyun sizə təsirləmişdir bu mahnı yazanda? Hansı qolla söhbət gedir? Mən çempionatda hamısına baxıram. Mənim Maradona qolları idi o vaxtı. Mən azarkeşi idim. Mən həmişə, hər zaman doğrudan yaxşı futbolçularını görmüşəm. Yəni ki, belə də yaşıma görə biraz uyğundu görmüşəm. Həm də azarkeşəm, baxmışam onları. Lizzet almışam Pelin oyunlarına, Maradona oyunlarına. İndi də ki, mənim ən çox sevdiyim oyuncu Messi-dir. Çünki əsr futbolu deyərdim ki, bir növbələdə, ustaz yox, nəsə, bu adam futbol üçün yaranıb.
Yerdə qalanlar başqa şey oynayırlar futbol meydanında, amma futbol oynayır. Ola bir söz soruşum sizdən. Bax, hamı Maradona ilə Messi'ni müqayisə edir. Ronaldo ilə də Messi müqayisə olunur, amma Maradona'nı daha üstün bilirlər. Sırf dünya çempionu. Hərəsinin öz dövrü, hərəsi öz dövrünün futbolçusudur. Messi öz dövrünündür. Maradona öz dövrünündür. Hər bir futbolçu öz dövrünündür. Niyə? Bax, ərimizdə Maradona'nın dövründə başqa futbolçular da var idi. Dünyanın məşhur oyuncuları. Hansının adı qalıb, heç birinin adı qalıb. O dövrdən danışanda ancaq Maradona adı deyirik. Əslində, Messi adı eynən Pele Maradona kimi qalacaq tarixdə. Pele'nin dövrdə vardı çox oyuncularda. Düzdür, Eusebio'nun adı 10 nəfərdən biri çəkir. Məsələn, o da o dövrdə oynayır da. Pele oynayan o da dövrdə. Pele idi, Bobby Charlton, İngilizlər, bu da futbolçuları. Onları heç kim yada salmır indi. Amma ki, deyəndə o dövrdən gedəndə söhbət 50-ci ilin ikinci yarısından ta ki 70-ci ilə qədər o dövrdə ancaq Pele'nin deyirlər. Ümumiyyətlə, bunu da qazanmaq lazımdır. Hər bir futbolçu özü üçün qazanmalıdır. Bizim tamaşaçılarımız da qazana bilər. Bunun üçün nə etmək lazımdır? Bol futbol verilişindən dərhal sonra efirə gedəcək Braziliya və Meksika millilər arasında olan oyunu izləmək lazımdır. Oyun izləyə-izləyə qazanacaqsınız. Bu şəraiti sizə Norm Sement yaradır. Yeri gəlmişkən, İctimai Televiziyada Futbolcu Dünya Çempionatının rəsmi sponsoru Norm Sementdir. Və nə etmək lazımdır? Sadəcə olur, futbolu izləyirsiniz. Şərtçinin verdiyi sualı vaxtında, dəqiq, düzgün şəkildə Norm Sement'in Facebook səhifəsində xüsusi yaradılmış postun altında cavablandırırsınız və birinci olduğunuz halda qalib siz olacaqsınız. Əlavə bir şərt də var ki, bu postu öz profilinizdə paylaşmalısınız. Daha ətraflı şərtlərlə əlaqəli, əgər nə isə sual qaldısa sizə, qaranlıq qaldısa sizə, hələ ki vaxt da var, daxil olun Norm Sement'in Facebook səhifəsinə, daha ətraflı oxuyun və qaydalarla tanış olun, elə eləyin ki, qalib siz olasınız. Necə ki, bizim artıq bir qalibimiz də var və qaliblərimizdən birinin adı Yunus Qurbanlıdır, biz onu təbrik edirik, siz Yunusdan geri qalmayın, bu günləri qalib olun ki, 500 manat dəyərində kupon, istirahat və sağlamlıq mərkəzlərində olan kupon sizin olsun, uğurlar. Və yeri gəlmişkən qazanmaq üçün daha bir imkan fantasy.fifa.com saytına daxil olursunuz. ITV Bol Futbol Ligasının bax bu kodu daxil etməklə avtomatik iştirakçısına çevrilirsiniz və öz komandanızı yaradırsınız. Yekunda qalib şəxs bizdən oyun konsolu qazanacaq. Mən sizə bir daha xatırladım ki, saat 18:00-dan etibarən canlı yayımlanacaq Braziliya-Meksika maçını İctimai Televiziyanın canlı efirində sizlər üçün tanınmış şərhçi Gündüz Abbaszadə və Sibsi Sportun aparıcı şərhçisi Rövşən Binnətli şərh edəcəklər. Yeri gəlmişkən onların da bu oyunla bağlı düşüncələrini bilmək maraqlı olardı. Hər ikinizi salamlayıram. Buyurun. Hər vaxtınız xeyir olsun, biz də sizi salamlayırıq və həqiqətən də bizi növbəti bir maraqlı mübarizə gözləyir. 8-də bir final mərhələsinin daha bir oyunu Braziliya və Meksika komandaları arasında görüş. Dünən iki qarşılaşma maç sonrası penaltilərə qədər getdi və bu düşüncə hakim kəsilib ki, bu tendensiya bugün də davam edəcək yoxsa yox. Təbii ki, prosesin gedişini əvvəlcən proqnozlaşdırmaq çox çətindir. Yalnız mən onu deyə bilərəm ki, Braziliya ilə Meksika komandalar arasında 40-dan çox görüş, ümumiyyətlə yoldaşlıq görüşü və rəsmi maçlar nəzərə alınmaqla keçirilib. Onlardan 4-ü dünya çempionatlarına təsadüf edir və o da maraqlıdır ki, Braziliya ilə Meksika ilk dəfə elə 1950-ci dünya çempionatında üz-üzə gəliblər. Hələ maçların heç birində Meksika qələbə qazana bilməyib dünya çempionatlarının həll edici mərhələsində. Qələbə qazanmaması bir yana, Meksikanın ümumiyyətlə Braziliya ilə oyunda qol vurması da yoxdur. İlk dəfə bunu edə bilər, edə bilməz. Sizin söhbətlərinizdə daha çox qoldan söhbət gedir, amma hələ Meksika Braziliyanın qapısına ümumiyyətlə yol tapa bilməyib mundiallarda. Düşünürəm ki, bu bugün gerçəkləşə bilər. Təkcə ona görə yox ki, Meksika komandası daha parlaq oyunla gəldi, çempionata başladı, iki qələbə qazandı və Almaniya üzərində əldə olunan qələbə təbii ki, çox ciddi şəkildə müzakirə olunur. Bir məsələni qeyd eləyək ki, bu çempionatın iştirakçı ölkələrindən hər birindən bir jurnalist var ki, FIFA üçün o məxsus olduğu ölkənin milli komandasının düşərgəsində baş verənləri FIFA'nın rəsmi saytı üçün yazır və Braziliyalı nümayəndə bizim həmkarımız onun düşüncəsinə görə artıq Braziliya üçün çətinliklər arxada qalıb. Hər şey həll olunub, komanda özünü tapıb və o hədəfinə doğru irəliyir. O ki, qaldı onun Meksikalı o həmkarın yazdıqlarına, onun düşüncəsinə görə isə Meksika bu lənətə gəlmiş 8-də 1-də axır ki, onu həll eləməlidir. Çünki son 6
dünya çempionatlarında iştirakına nəzər salsaq Meksikanın 8-də 1 final mərhələsini keçmək bu komanda üçün bir... Qrup mərhələsi rahatlıqla adlayır, daha sonra 8-də 1 final mərhələsində və bugün onun qarşısında heç vaxt mundiallarda qalib gələ bilmədiyi və həm də qapısına qol vura bilmədiyi bir Braziliya. Amma Rövşən, mən bu mundialı həm də ilklər mundialı da adlandırmaq olar. Məsələn, avtogol rekordu bu mundialda təkrarlandı. Fransa 32 il idi, Cənubi Amerika komandalarından top buraxmırdı bu mərhələdə məhz 8-də 1 finalda Argentinadan 2 top buraxdı. Yəni, bu tip statistik göstəricilərə baxanda təbii ki, o sizin dediyiniz reallaşa bilər. Amma mənim şəxsi düşüncəmdir ki, artıq Meksika düşərib. Çünki İsveçlə oyunda biz onun ilk konturlarını gördük. Meksika bütün gücünü qrup mərhələsində qoydu. Braziliya isə əksinə getdikcə artan forma üzrə öz formasını, pik formasına komanda olaraq pik formaya çatmağa başlayıblar. Mənə gəlir ki, bugün Braziliya çox asan qələbə, rahat qələbə qazanacaq. Mənim şəxsi düşüncəmdir. Eldar müəllimə isə 1986-cı il bəstəsinə görə xüsusi təşəkkür düşür. Dinlədik, çox maraqla dinlədik və bir anlıq düşündüm ki, mən də özümə şərhçi deyirəm. Əməli başlı musiqi notları üzərində oyunun şərhi idi. Eldar müəllim, təşəkkürlər. Eldar müəllimdən bizim o həvəskar səviyyədə bizim bir maraqlı turnirimiz olmuşdu. Mən də onun meydanda mübarizə apardığı oyunu şərh eləmişəm. Yəqin ki, xatirində olar, futzal üzrə belə bir maraqlı yarış keçirilmişdi peşəkarlarla incəsənət ustaları arasında. Yəni, belə xoş xatirələr... Amma Eldar müəllimin Messi fikirləyinə razı deyilə, Messi görəsən çatıbmı vətəninə və maraqla yəqin ki, bugün Neymarın oyununu izləyəcək. Söz sizindir, sualınız varsa biz sualı cavablandırmağa hazırıq. Eldar müəllim, sualınız var. Yox, hapsı qəşək dağışdı. Təşəkkür edirik, Şəhid Oğullar Hazırı. Bir də bu iki komandalar haqqında biz söhbət ediriksə, 2012-ci ilin Olimpiya oyunlarının finalını da yada salmaqlı. Çünki həmin oyunda Neymar oynadı, Hulk, Bato, yəni o vaxt ki, demək olar ki, əsas heyətlə Braziliyaya getmişdi. Marcelo vardı həmin həyətdə və Meksika yığmasından da, yəni bugün oynayacaq həyətdən 4-5 futbolçu var idi və həmin oyunda Meksika 2-1 hesabı ilə qalib gəldi və bu məğlubiyyət Braziliyada çox böyük acı ilə qarşılandı. Çünki Braziliyaya bu qızıl medal, Braziliya üçün bu qızıl medal çox vacib idi və həyətdən də görünürdü ki, demək olar ki, Juan Jesus, yəni o vaxt ki, nə Braziliya futbolun qaymaqları vardı, demək olar ki, hamısı o həyətdə var idi. Ancaq Meksika qalib gəldi və Braziliyanın həm bu nəticə həm Braziliya deyərdim əlavə motivasiya verir, həm də Meksika üçün hardasa bir simuldur. Şeytanın qıçını bir dəfə qırıblardı. Bir simuldur. Yəni onlar üçün də Braziliya belə məğlub edilməz komanda deyil. Həmin oyuna qayıtmaq lazımdırsa əgər, onu da mən deyim ki, deməli London Olimpiadasından bura 12 futbolçu həmin heyətdə, eyni heyətdə idi. Yəni, indiki, bugünkü heyətdə də var. O zamanda oynayırdı və demək olar ki, böyük hissəsində 23 nəfərdən 12 həddən artıq çox. Amma bir məqama da toxunmaya bilmərəm. Start heyətində Meksika millisində Rafael Marquez yer alıb. Yəni, onun start heyətində yer alması kifayət qədər maraqlı məqamdır. Çünki artıq 39 yaşı var və Hector Moreno-nun meydanda yoxluğu məhz Rafael Marquez-ə 5-ci dəfə bəli, Osorio-nun məhz Rafael Marquez-ə ilk dəqiqələrdən güvənməsinə səbəb olub. Elki, necə düşünürsən? Yəni, yaşlı Rafael Marquez sürətli Braziliyalılar önündə yəni onları zəifləşdirə biləcək səviyyədədir? Ağır olacaq, ancaq yəni, yəqin ki, komandanın baş məhzisi də bütün bunları fikirləşib bizdən daha ətraflı. Sadəcə, ola bilsin Meksikalılar çalışacaqlar elə eləsinlər ki, kapitana böyük yük düşməsin. Yəni, daimi onun yanında bir strahovkada bir nəfər, daha sürətli, daha gənc müdafiəçi və yaxud orta sayı oyuncusu daimi olacaq. Çünki əlbəttə Marquez sürətli, Neymar, Willian kimi futbolçularla təbiətə qalsa çox ağır olacaq. Bu da yəqin ki, bir Meksikanın oyun planıdır və bəlkə də Marquez-in bu cür vacib oyunda meydanda olması
qalan futbolçulara əlavə motivasiya verilmiş olacaq. Bəlkə də bu addım buna hesablanır. Düzdür, Marquez irəlidə oynayacaq, müdafiədə Salcedo ilə Ayala qarşılaşıb, amma istənilən halda biz bilirik ki, Marquez müdafiə meyilli futbolçudur. İstəməsi irəliyə çox getməyəcək. Getməyəcək, bəli. Arxaya çəkiləcək təbii ki. Bəlkə də oyunun müəyyən epizodlarında Braziliya 3 mərkəz Meksika 3 mərkəz müdafiəçi ilə çıxış edəcək. Gəlmişkən Braziliyanın heyətini hal-hazırda biz görə bilərik. Bir neçə saniyədən sonra hər halda Meksika millisinin də heyətini izləyə biləcəyik. Mən sənə gəlmək istəyərdim. Braziliya deyəndə əlbəttə ki, futbol yada düşür ilk olaraq, amma ikinci mühüm olan faktorlardan biri də karnavaldır. Braziliya karnavalla o qədər maraqlı olur ki, bütün dünyadan həmişə ora cəmaət gəlir izləməyə və biz bir neçə dəqiqədən sonra Rusiyada keçirilmiş karnavalın kadrlarını görəcəyik. Daha sonra isə Meksikanın heyətinə baxaq, elə onlar da öz bayramlarını daşıdılar. Meksikanın əsas lideri fikrimcə məhz bu qapıçıdır hal-hazırda. Çünki həqiqətən də Almaniyanın oyunda 10 save elədi və ümumiyyətlə yəni bütün komanda məhz Ochoa'dan çox asıldılar və məhz onun qapıda etibarlı oyunu yekunda Braziliya üçün Meksika üçün arzu olunan nəticəyə gətirib çıxara bilər. Amma buna baxmayaraq Cuadrado da var, Chicharito da var və Lozano da var, hansı ki Almaniyanın oyunun qəhrəmanı oldu və hal-hazırda bir çox top klubların transfer siyasında yer alıb. Bu futbolçudan da gözləntilər çox böyüdür. Ümumiyyətlə, musiqi dilində desə, əgər bir komanda orkestrdirsə, aparıcı skripka Ochoa'da Meksika millisində. Dirijor əlbəttə ki, məşqçi olmalıdır. Bəzi millərdə alınmır. Mən karnaval məsələsinə qayıtmaq istəyərdim. Deməli, Braziliyalı azarkeşlər Samara şəhərinə öz karnavallarını gətiriblər. Kifayət qədər baxımlı bir mənzərə yaranıb. Maraqlı. Bəli. Həqiqətən də o mini Rio de Janeiro'da yaşanan o kadrları, həmin o atmosferi Rusiyada da yaşadıblar. Ümumiyyətlə isə Dünya Çempionatı özü də karnavaldır, bəli, bir idman festivalıdır. Bütün azarkeşlər üçün, bütün futbol ictimaiyyəti üçün. Və əsas mən indi izləyəcəyik gözəl xanımlar, Braziliyalı rəqqaslar. Onları da görəcəyik. Onu da demək istəyərdim ki, Braziliya yeganə azarkeş komandası deyil ki, hansı ki öz bayramını, milli bayramını Rusiyaya gətirib. Çünki Meksikalılardan geri qalmamaq üçün Braziliyalılar əslində bu karnavalı gətiriblər. Çünki daha öncə Meksikalılar Ölülər bayramını gətirmişdilər. Deməli, Ölülər bayramı deyə bir bayram var. Meksikada qeyd olunur. Düzdür, noyabrın əvvəli qeyd olunur. Meksikalılar qərara gəliblər ki, Samaraya daha tez gətirsinlər. Noyabrı gözləmək istəməyiblər. O kadrları da izləyək. Orada Rusiyalı azarkeşlərin də simasında həmin o face art nümunələrini görə biləcəyik. Yəni, Erdar müəllimin o fikirlərinə razıyam ki, həqiqətən də azarkeşlər bu oyunda çox möhtəşəm olacaq. İstər Braziliyalılar, istər Meksikalılar. İnanılmaz atmosfer yaradacaqlar tribunalarda. Mən bir dənə onu bildirəm ki, Meksika komandası, onun azarkeşləri də çox temperamentlidirlər. Futbolistlər özləri də çox... Meksika dalğasını gətirən azarkeşlərdir futbola. Baya da ayır ki, deyir ki, onlar texniki oynayırlar, Braziliyalılar razıya. Mən də bildirəm, Braziliyalı ona görə sevmiş yəmişə ki, çox texniki bir komanda. Amma Meksikalılar da geri qalmır. Gözəl futbol həmişə nümayiş etdirir. Amma son 20-25 ildə biz neyi müşahidə edirik bütün dünyada? Gözəl futbol yerini verib atletik futbola. Yəni ki, artıq atletikdir hər şey qüvvəyədə. Yəni ki, bir-bir yıxmağına, əzməklə, bərk qaçmağına. Yəni, elə bir taktiki gedişlər yoxdur. Hərdən görsən, gəldirəm də, məsələn, Neymar kimidir, Messi kimidir, bu cürə oyunçular, məsələn, İtaliyada da var, hər bir ölkədə var onlarda. Bu oyunçular tək-tək ancaq barmağına göstərir ki, bunlar texniki oyunçulardırlar. Yerdə qalan hamısı ya boxşudurlar, ya güləşçidirlər, nə bilim, nədir, amma bu cür oyunçulardırlar hamısı. Amma mən açıq özüm ürəyində gəldirəm də, bu Braziliyanı istəyirəm qarib gəlsin, amma ki, mən baxıram çempionatın gedişinə, mən görürəm ki, mən sən dediyimi deyib, hələ öz bildiyini deyəcək. Mən bunlara azarkeşlik edirəm. Mən gözləyirəm ki, Braziliya doğrudan gözəl də oynayacaq, bilirəm. Amma bir də gördüm də,
alınmadı. Oyundu da. Oyun bir sene de. Ben inanmıyorum o şeye ki oyuna alınmadı. Benden ne diyor? Başka şeyler de var burada. Meğer gel ki Meksika olacak. Niye Meksika göre? Olacak. Çünkü geldim balans meselesi. Şampiyonatta balans iti bindi. Yani ki zayıf komandalar çoxalıb, çox ağır diye durdu. Burada bir tane Brazili kalıp. Brazili de geçse tam bilecek ki buna şampiyonatdır. Yani bunların içinde ikinci dereceli komandaların içinde şampiyon seçildi. Rəsmən Sevinç Kuboku olacaq. Bəli. Rəsmən Sevinç Kuboku olacaq. Bəli. Geri gelmişken bir məqamla bağlı istedim fikirlərinizi bilim. Bir çoxlarının fikrincə, futbol ekspertlerinin fikrincə, məhz bu maçda əlavə vaxt ehtimalı ən azdır və məhz 90 dəqiqə ərzində bütün taleyin aydınlığı gələcək. Sizcə bu nə ilə bağlıdır? Yəni bu əminlik. Açığı, o karnavalın kadrlarına baxdım, futbol yatan çıxdı. Maşallah, qəşərdir karnaval. Ama burada yox da, Samara'da da karnaval. Onun gelip geyə gidirsən, Brazilya'da baxasın. Orada daha möhtəşəmdir, razıyam. Bir parçası. Gel bir günlə gedik Brazilya, karnavala. Gəli razıyam. Bu oyunda məncə artıq, bəsdir, dünən artıq iki dəfə o, iki dənə bir-bir oldu o oyunlar. Hə, məncə bugün oyunların hər ikisində biz 90 dəqiqə. 90 dəqiqə görmək bizə nəsib olacaq və yəni Braziliyanı düz deyim, desəm ki favorit kimi görürəm, adama deyərlər bunu hamı görür. İndi elələr mənim biraz başqa fikirdədir. Ancaq yenə Braziliya Braziliyadır. Həm adına görə, həm məsələn düzdür İspaniyanın adı var. Amma İspaniyanı İspanları da gördük də favorit kimi. İspaniyanı zaten mən favorit kimi görmürdüm. O vaxt 2012-ci ildə bir dəfə Qurban Berdiyevdən soruşdum hansı ki, məhz İspan futbolunun böyük azarkeşidir və hətta işlədiyi bütün komandalarda köməkçi məşqçiləri İspan olur, futbolçuları, kapitana kiməymiş, Sezar Navas İspan. Hətta başlıq oldu məlum. Ona o vaxt sual verdim. Düzdür, o vaxt Xavi ilə Iniesta meydanları demək olar meydanlarda hökmranlıq edirdi. Sual verdim ki, bunlar bu iki nəfər qutardı. Bax deyirlər La Mansiya, nə bilim klubu yetirməlinəm, o qədər yetişir futbolçu Barcelona'da, Akademiyada bir futbol fabrikasıdır. Dedi, yox, boş şeydir. Bu iki nəfər futbolu qutarsın, İspanya tərzdən qayıdıb adi komanda olacaq. Necə ki, illər mənim daha yaxşı bilir, 70-ci, demək olar 80-ci illərdə belə böyük bir komanda deyildi. Düzdür, futbolçular vardı, klub səviyyəsində həmişə Real Barcelona seçilirdi. Ancaq bir yığma kimi də mən deyərdim ki, bu bir dövr idi. Bu iki futbolçunun dövrü idi. Hətta Iniesta deyərdim ki, biraz da tez, 2 il əvvəl artıq yığmadan getməli idi. Iniesta da həminki Iniesta deyil. Və bu iki futbolçunu çıx, İspaniya adi bir komandaya çevrilir. Hə, 2008-də, 2010-da onların böyük uğurları olub. Ancaq daha çox bu iki futbolçuya görə olub. İndi bu iki futbolçuları çıx, adi bir komanda. Acı səslənsə Rusiya kimi komanda olur. Bax, fikir vermişdim. FIFA-nın da rolu az deyil bütün bu işlərdir. Məsələn, 66-cı ildə İngiltərədə keçirdi çempion. Çox böyük bir köməkliyi oldu ki, İngiltərə çempion olsun. Sonra 98-ci idi deyəsən, Fransızda keçirildi çempionat. Fransızlara çox böyük dəstək oldu, orada Fransızlar çempion olsun. Yəni, bax, bunlar bu cür Mətli futbol tarixində deyərdim, ən biabırçı mundial 2002 idi. Çünki Hyundai da sponsorlardan biri idi, Japon şirkət sponsorlardan biri idi. Açıq-aşkar simpatiya vardı və ümumiyyətlə, fan prinsipi elədi ki, ev sahibi komanda nə qədər çox qalsa çempionatda, maddi baxımdan bir o qədər sərf edir FIFA-ya. Yəni, bu qanundur və biz siz bu və yaxud o vaxtı düz deyir, kölgə salmaq istəmirik, ancaq ən faktı da Türkiyə 2002-ci ildə 3-cü əri çıxanda Hakimlər Komitəsinin rəhbəri kimi dişləyən Sərcik. Bu cür məqamların həmişə köməyi dəyir. Amma var sistemi var. Bu, hər bir ölkənin nümayəndəsi, federasiya başçısı, federasiya hansı rəsmisi, FIFA-da, UEFA-da hansısa böyük bir vəzifədə nə olsa, bu, həmin ölkə bir o qədər yaxşıdır. Bu bir faktdır və bu çempionat mənə düzdür, Arda Səlilər müəllim sözünə qoşulurum. Daha çox mənə 2066-ı, yəni heç cür izləyə bilmirdim, amma 2002-ni daha çox mənə hatırladım. Bir çoxları niyəsə görə bu çempionat? Mən bir dənə şeydə var sistemi deyirsiniz. Mən var sistemi ilə razı deyirəm. Mən açıq istəməzdim ki, var sistemi olsun, onu yığışdırsalar yaxşıdır. Çünki hakim məsələndə gəlir, baxır, niyə baxırsan?
Heç narusheni olmayan yerdə 11 metrə verir, heç baxıb eləmir monitora. Sonra görürsən ki, şübhəli bir şey gəlir, baxır monitora, görür ki, məsələn, narusheni var, amma gəlir, gəlir, təzədən verir 11 metrə. Çox mübahisənin mövzudur. Əsas odur ki, burada hakimin avtoriteti yetər. Artıq futbolçular o qədər də hakimə inanmır. Yəni, onsuz da elə bil özlərində deyirlər ki, sən nə qərar verirsən, ver, onsuz da axırda monitora baxmalı olacaqsan və hakimlərin, ümumiyyətlə, hakimli institutun, mən deyərdim ki, avtoriteti ölür futbolçuların gözündə. Ona görə deyirəm ki, onu yığışdırmaq lazımdır o kanal. Çünki hakim biz qərar verməyəndə də, o da oyunun bir hissəsidir. Və indi biz də ekranlara yaxın əyləşək, monitorlara yaxın əyləşək. Çünki saat 18:00-dan etibarən Braziliya-Meksika maçı ictimai televiziyanın canlı yayımında sizə təqdim olunacaq. Bu qarşılaşmadan dərhal sonra yenidən bu studiyada bu görüşü müzakirə edəcək. Hələlik futbolla qalın, futbolu ictimai televiziyada izləməyə davam edin.